aktardın, yoruldun, bezdin, tükendin demedi. Çok maraklı oldu, hoşumuza geldi. Sen inebilirsen ben stadyonda sadece telefonu almıştım elime. Yok, kulaklarım uşaklardaydı. Düz deyirsən, lan, düz vuruluyorsan. Biz de çalışırız ki uşaqları yani məşqinle yormuruq. Necə deyirlər, uşaqlar məşqdən sonra, məşq bitəndən sonra deyirlər ki, müəllim yenə də qalar işləyir. Bəli. Yəni həvəssizdirlər. İnşallah ki, yəni bizim Baku Sporting olaraq birinci ən önəm verdiyimiz hissələrdən biridir ki, təlim tərbiyə. Yəni təlim tərbiyə olan uşaq həmişə qabağa gedir. Fərqi yoxdur. Yəni bizdə zəif oyunçu da ola bilər, güclü oyunçu da ola bilər. Amma təlim tərbiyəsi olmayan oyunçunu biz komandaya götürmürük. Elə ola bilər ki, bu istedadlı aşıb daşır, dəhşətdir. Yəni bunun gələcəyi var. Amma onun təlim tərbiyəsi yoxdursa, biz onu məşqçilər heyəti olaraq komandaya yəni götürmürük. Dəftər müəllim, soyadınızı üzrəm, mikrofon bağlamışam. Gözəlov. Mən təşəkkürümü bildirirəm radiomuzun döyünən ürəyi olan, İtmanda proqramının da döyünən ürəyi olan əslində qalsa Eldar Məmmədliyə. Deyirlər o siz pərdənin bu biri tərəfini görmürsünüz, görünən tərəfini görürsünüz. Yəni biz sadəcə bir saat verişdə danışırıq və sər və laxır kənardan deyirlər ki, çox iş asan görülür. Amma həqiqətən söyləyirəm, iş çətindir, eyni zamanda məsuliyyətli və şərəfdir, çünki sevdiyimiz işi görürük. Eldar Məmmədli də bayaqdan həm qonaqları qarşılamaq, həm burada da texniki işlər, vallahi billahi radio mızın işıqları yanırsa, mikrofonumuz işləyirsə, Eldar Məmmədli, təşəkkürlər. Xoş gəlmisən. Axşamınız xeyir olsun. Mən də hər kəsi salamlayıram, xüsusən də qonaqlarımızı. Bəli. Bu gün maraqlı bir gündür. Həm burada, həm də ki, bu gün klublarımız mübarizədədir. Başlayıb iki oyun. Bəli, iki oyun başlayıb. Biz zamanla da hesabları sizə çatdıracağıq. Amma zamanında, indi məşqçilik etməyinə baxmayaraq, zamanında o meydançalarda Şütüyən Vüqar Nadir var. Qısa bir qayıdış eləyim, daha sonra bizim igidlərə qayıdacağam. Və bir üzr istəyirəm, əlavə olaraq hal-hazırda Neftçi oyun 9-cu dəqiqədir, 0-0-dır, Sumqayıt da 8-ci dəqiqə 0-0-dır. Sumqayıt İdman TV Neftçinin səsibisi verir. Vüqar Nadirov, 3 oyun gedir, ikisi başlayır, biri başlayacaq. Klublarımızın Avroliqa macərasından qısa, amma qısa bir fikir alın səndən. Yəni, Neftçiyə də, Keçliyə də, Sumqayıta da uğurlar diləyəm, inşallah Azərbaycan xalqını sevindirər. Yəni sevinən tərəf biz olaraq Allah qoysa, yəni hər birinə uğurlar arz edirəm. Yəni bizim vaxtımızdadır, biz də oynamışıq. Yəni onun həyatı Avropa macərası tamam başqadır, elə mi? Tamam başqadır, bəli. Tirlatdakı tur adlayanda. Bəli, bəli, bəli. Yəni uğurlar arz edirəm. İnşallah qələbə bizimlə olar. Hə, bir də ki, Bakı Sporting Futbol Klubunun bugün dəyərli nümayəndələri buradadır. Eyni zamanda işin görünməyən tərəfləri var. Məsəl üçün, fotosessiyacı qardaşımız Rəsula, mən təşəkkürümü bildirirəm. Kənan bəyə təşəkkürümü bildirirəm. Sevgilərimi Sara xanıma çatdırıram. Orada ümumiyyətlə, məşqlər heyəti var. Eşən Məmmədov var, Fərdi Məmmədov var. Bir şəxs də buradadır, çox dəyərli şəxsdir. Məşqçi olaraq buradadır, təqdim edəcəm. Bir xanım məşqimiz də buradadır. Bəli, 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 bəli. Qapçılar üzrə məşqçi Baku Sporting Futbol Klubunda çalışan Bəxtiyar Gözəlov burada. Doğrumu? Xoş gəlmisiniz, səfa gətirmisiniz. Çox hörmətli Bəxtiyar müəllim, mən dünən məktəbdə sizi də gördüm. Necəsiz? Xoş gəldik, Anar müəllim. Mən də sizə təşəkkürümü bildirirəm, minnətdarım bildirirəm ki, bugünləri bizim kluba dəstək olduğunuz üçün və bizim klubun nümayəndələrini bura dəvət etdiyiniz üçün minnətdaram sizə. Əlbəttə ki, biz bugünkü günü düzgün bir yol seçmişik, düzgün bir strategiya seçmişik. Biz də Azərbaycan futbolu üçün, təkcə Bakı Sporting üçün yox, Azərbaycan futbolu üçün yeni nəsil, yeni uşaqlar, yeni futbolçular yetişdiririk. Həm futbolçu, həm vətənpərvər, həm bir şəxsiyyət kimi biz onlara daim nəzarət edirik və onları həmişə işdə, necə deyim, daha yuxarı. Daha da yuxarı, yəni yüksəlmələrini istəyirik. Bu günləri əlbəttə ki, 3 komandamız iştirak edir, Keçlər, Sumqayıt, Neftçi. Uğurlar hər birinə. Hər birinə uğurlar və mən sizə inandırım ki, bir neçə ildən sonra Baku Sportingin bir neçə futbolçusu, yəni bu radioda, bu İnşallah. Yenə də bu həmin o klublarda adı çəkilən futbolçulardan olacaq. Çox üzrəm sözünüzü kəsirəm. Mən hər zaman üçüncü, daha doğrusu üçüncü artıq proqramda biz uşaqları burada qəbul edirik. Mən onları Vüqar Nadirovun yadındadır. Bilirəm ki, gələcəkdə yaxşı bir futbolçu olandan sonra, bu artıq bir şuarı çevirdim Nadirov. Gələcəkdə yaxşı bir futbolçu olandan sonra Cəfər Cəbbarlı olsun üstündən keçəndə məni yadınıza salın. Bu günləri Bu günləri əlbəttə ki, biz Baku Sporting olaraq Vüqar müəllimə çox təşəkkür edirik. Bizim komandanın rəhbəridir Hüseyn müəllimə, ona çox da dəyərli təşəkkür edirik. Bəli, sevgilər Hüseyn müəllimə. Çünki bugünkü günü bizə dəstək edirlər, daim bizim yanımızda oldular.
bu pandemiya dövründə də həmişə bizi dəstək oldular. Biz də əlimizdən gələni elədik ki, dayanmayaq, hətta biz evdə otura-otura da uşaqlarımıza dəstək oldu, onlara məşq prosesləri keçdi, məşq proqramları verdi, onlayn məşqlərimiz oldu. Bu günləri çalışırıq ki, yenə də əziyyət çəkirik, biz də əziyyət çəkirik, biz məşqçi heyəti olaraq ki, yeni futbolçular, Azərbaycan futbolundan yeni nəfəslər qatar. Biz bunun üçün çalışırıq. Allah əziyyətimizi yerdə qoymasın. Danışacağıq, çox maraqlı futbolda bir mövqeydir, qapçı olmaq. Danışacağıq, sizə çoxdur suallarım. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Hə, dostlar. Bu şəxslərlə tanış olanda ilk eşitdiyim söz, bu şəxs çox danışan deyil, çox danışmaqla arası yoxdur. Dedim, hə, o sizə elə gəlir, mən onu gəlin, görəsə necə danışdıracağım. Buradadır çox hörmətli xanım məşqimiz. Soyadınız? Buradadır, təqdim edəcəm əziz dostlar, söhbət. Uşaqlarla çalışan, az yaşlı uşaqlarla çalışan, daha çox 4-5, doğru mu? 4-5. Və 6. 4-5-6 yaş uşaqlarla çalışan Aytaç Nimətova zamanında da özü qadınlar arasında futbol komandalarında da çıxış edib. Daha ətraflı indi özü danışacaq. Aytaç xanım, xoş gəlmişsiniz. Millidə də çıxış edib. Millidə də, doğru mu? Nə gözəl. Aytaç xanım, xoş gəlmişsiniz. Xoş gəldiyəm. Necəsiniz? Çox sağ olun. Siz valla danışansınız. Sadəcə olaraq sizi danışdırmaq lazımdır. Danışansınız. Mövqeyimiz nə olub hər zaman futbol oynayanda? Yarım müdafiə. Mərkəzdə durmuşsunuz. Hücuma meyilli. Hücuma meyilli. Xoş gördük sizi. Geniş şəkildə danışacağıq və sizin məşq prosesinizi də gələb izləyib çəkəcəyik inşallah. Və uşaqlarla çalışmaq çox çətindir, eləmi? Çətindir, amma maraqlıdır. Maraqlıdır. Uşaqların hamısı gəldi mi? Gəldi. Təqdim edəcəyik onları. Başlayaq birinci gələndən. Səyid. Vaxtında gələndən. Səyid. Soyadı Neymətin? Neymət soyadı. Muradlı Neymət. Neymətim, xoş gəlmisən? Xoş gəldim. Səni verənə şükür. İşlər necə gedir? Yaxşısın. 6-cı sinifdə oxuyursan. Bəli. Bu arada Neymətin timsalında olan bütün məktəblilər, diqqət məndə. Hörmətli nazir açıqladı. 1-4-cü siniflər sentyabrın 15-ində məktəbə gedəcəksiniz. Bir bağlaca keyfizə soğan doğrasalar da. 1-4-cü siniflər özür istəyirəm. 5-9-cu siniflər oktyabrın 1-indən. Daha çox yatan 10-11-ci sinif uşaqlar olacaq. Oktyabrın 15-nə səhərdir məktəbə gedəcəksiniz. Qərar qəbul olundu. Uşaqlar buradadır. Nemat Muradlını təqdim edib. Daha sonra Şahmar buradadır. Xoş gəlib Şahmar. Necəsən Şahmar? Yaxşı. Soyad Valaq. Ələkbərli. Ələkbərli Şahmar. Mən dünən gələndə oradaydın mı? Bəli. Gördün məni? Bəli. Əlimi telefon alıb düşmüşdüm meydançanın canına. Bəli. Hə, bəli, bəli, şirin olsun. Neymət, Şahmar neçə yaşın var? 10. 10 yaşı var. Neymətin neçə yaşı var idi? 6-cı sinifdə oxuyurdu. 11 yaşı var idi. Elə 10-11 yaşlı uşaqlardır burada, səhv eləmirəmsə, doğru mu? 3-cü dostumuz? Loğman. Soyadı? Necəsən? Ələkbərli. Qardaşsınız mı? Xeyr. Xeyr, elə xeyr dedin ki, qardaş olanda da olur ki. Qohumdular. Əmoğlu? Bəli. Əmoğlu. Loğman, sən yaxşı oynayırsan yoxsa əmin oğlu? Bəli, bilinmir. Bilinmir. Hələ bəllidir. İkimizin də mövqeyi eynidir mi? Xeyr. Sən nə oynayırsan, o nəyə oynayır mövqeydə? Yarım müdafiə. Mərkəz. O nə oynayır? Hücumçu. Şahmar hücumçudur. Əmin oğlunun mərkəz müdafiəsini yararsan. Yararsan. Səhət də var. Və sonuncu dostumuz. Hə, daha bir dostumuz var. Adı? Səyid. Səyid. Dünən tortunu yediyimiz Səyid, doğru mu? Hə, hələ bir Vüqar Nadirovun özəl sirləri var. İstəsə də istəməsə də mən bunu açıb qardaşım, amma həqiqətən xoşuma gəldi. Həqiqətən xoşuma gəldi. Gələcəyin luzlarını bax belə yetişdirərlər. Səyid, necəsən? Tortun çox dadlıydı. Daytaç oradan deyəcək, yalansa, yedin mi dünənsə? Hə, dünən biraz nasaz yedim, yiyə bilmədim, amma dedilər çox tatlı idi. Seyid, niyə tort gətirmişsin? Vaxtında gəl tort gətirmə, niyə atamı xərcə salırsan? Vaxtında gəl məşqə. Məşqə gəlmədiyim üçün müəllim deyir ki, yaxşı eləyir, hələ tort deyir, ha, sizə ev zad demir, ya, Allah'ın da şükür eləyir. Sən o zaman vaxtında gəl məşqə. Yox, gecik, sonra biz tort yiyə bilmərik orada. Bir də gecikərsən, yaxşı mı? Hə, dostlar, komanda buradadır. 4 gülbalamız, 3 dəyərli şəxs.
Və İdmanda Instagram səhifəsindən, İdmanda 104 FM YouTube kanalından bizi izləyə bilərsiniz. İdmanda 104 FM YouTube kanalı var. Kanalımıza abunə ola bilərsiniz. İdmanda Instagram səhifəsindən isə bizi görüb yaza bilərsiniz. Dəyişilməz xətt nömrəmiz 596-7104. 596-7104. Niyə görə bu nömrəni deyirəm? Vüqar Nadirova, Bəxtiyar müəllimə, Aytaç xanıma. Ümumiyyətlə, bax bu futbol klubuna öz uşağınızı yatırmaq, yazdırmaq istəyirsinizsə müraciət edə bilərsiniz. Futbolun 93-ün idman kompleksində yerləşən bu futbol klubu özəlliyi var. Bir özəlliyi var ki, gəl görəsən, gəl burada uşaqlarımıza futbola yatırmaq, yazdırmaq, çıxış etdirmək ödənişsizdir, əziz dostlar. Bu barədə geniş bir şəkildə az sonra toxunacağam. Amma ödənişsizdir, bax bunu söyləyim. Əgər uşağınız istedadlısa, bəzən söyləyirlər, məsəl üçün, rastımıza çıxır, qarşımıza çıxır. Uşağım çox istedadlıdır, amma maddi imkanlar buna yol vermir. İnanın mənim səmimiyyətimə, Bakı Sporting sizin üçün mükəmməl bir fürsətdir, ödənişsizdir. Böyüklərdən uzaq. Mən böyüklərdən də daha doğrusu üzr istəyirəm. Mən də indi inşallah öz oğlumu böyüsün, yatıracağım Bakı Sportingə və Vüqarın da yaxısına yapışacağım ki, qardaş, futbolçu olsun. Təbii, özü istəsə, istəməsə o ayrı, amma yenə də. Hə... Bəli, siz isə 596-7104-də zəng vuraraq öz fikirlərinizi bölüşə bilərsiniz, qonaqlarımıza suallarınızı da verə bilərsiniz. Bir himnimiz də var Bakı Sportik ilə bağlı, onu da irəliyən dəqiqələr dinləyəcəyik Səlim Abbasovun ifasında. Səsləndirəcəyik, siz isə Instagram vasitəsilə SMS də göndərə bilərsiniz. Bəli. 542-8107 də aktivdir. Hal-hazırda Pərvin Adzadə yazır, uğurlar neftçimə, qələbə qazanıb inşallah fanatlarını sevindirər və qonaqlarınızı da salamlayıram. Təşəkkürlər, hesablarda dəyişiklik olsa deyəcəyik, Rəsul oradan xırçaxır çəkir. Başlayalım. Daha sonra... WhatsApp-a da yazırlar, Fidan xanım yazır, salamlar, necəsiz? Qonaqlarınızı da salamlayıram, komandalarımıza uğurlar arzu edirəm. Hal-hazırda 17-18-ci dəqiqələr gedir, hər iki oyunda heç bir dəyişiklik yoxdur. Təkli oyunlardır. Sən fikir vermirsən, ya yox, indi sən özün bu işləri daha çox güzəl bilsən. O fotoqrafla çəkəndə xırç eləyir ha, məqiqədən çox güzəl bilsən sən, xırç. Adama başqa bir xoş bir səs gəlir, hər səs adamın xoşuna gəlmir, amma xırç, sanki pul sayır orada rəsul. Davam eləyirik. Hətta tez-tez çəkilərini belə fotoqraflar. Nadirov, mən bir məsələyə toxundum. Məsələyə toxundum ki, Bakı Sportingin özəlliyi ondan ibarət ki, bura yatıran gələn uşaqlar ödənişsizdir və heç bir uşaqdan bir qara qəpik belə olsun almır. Hansısa belə bir fikir səslənsə onu əsas bir şəkildə əsaslandırmalıdır. Çünki amacımız, hədəfimiz, məqsədimiz, istək və arzumuz odur ki, burada Azərbaycanın gələcəyi olan biz məsələn söyləyirik. Rəşad Sadıqovlar, Vüqar Nadirovlar karyerasını bitirir və niyə yoxdur onların yerinə futbolçu? İnanın mənim səhvimə, dəstək olacaq şəkildə bu futbolçuları yetişəcək və Bakı Sportingin də məqsədi budur. Hər zaman mən efirdə söyləyirəm, ey böyük şirkətlər, gəlin uşaq futboluna yatırım edin, zaman sonra siz onun 5 qat, 10 qatını çıxardacaqsınız. İnanın mənim səhvimə, çünki uşaqlara dəstək olmaq lazımdır. Bəzən hansısa bir anlamsız bir nələrəsə yatırım olur, ortada heç bir məna yoxdur, qazanc da yoxdur. Uşaq futboluna yatırım eləsək, elə özümüz qazanacaq. Çünki Azərbaycanımız üçün futbolçuları yetişdirəcək. Nadirov. Bəli, düz vurğuladın, Nadir bəy. Biz de Bakı Sporting Klubu olarak biz de çalışırız ki her bir uşaq futbolcularına kapımız demek olar açıqdır, təmənnasızdır. Çünkü elə uşaqlar var ki maliyyə cəhətdən problemler olur, üzləşirlər, ama istedadı var. Gedib nə miqdarı verə bilmir, o miqdarda məsəl 50 manat, 100 manat verə bilmir aylıq bulur. Doğru, çətin. Ama bizde de olur ki biz hər kəsə kapımız açıqdır, ama mütləq ki, bizim öz ideyalarımız da var. Nə mənada bizim məktəbə gələn uşaqlar hamısı demək olar ki, təlim tərbiyəsi mütləq şəkildə təlim tərbiyədir. 3 alan uşaqları buraxmırsınız. Dərslərini mütləq şəkildə oxumalıdır. Yəni elə 100 dənə 100-dən də futbolçu çıxmır. Olur 4-ü, 5-i. Yəni ona görə də mütləq şəkildə bunlar necə deyirlər? Tətbiq olunur. Hə, olunur, tətbiq olunur hamısı. Yəni, dərslərinə önəm verməlidir. Çox hörmətli Nadirov, siz artıq bu pandemiyadan sonra bu qərara gələndə ki, ödənişsiz olacaq və s. və laxır, yazılmaların sayında fərq oldu mu? Əlbəttə, yəni, çox fərq oldu. Nə də fərq oldu? Yaxşı istedadlı uşaqlar bir gəlir. Yəni, biz bunu da görürük. Kəşf edirsiniz də var istedadları. Demək olar ki, biz təmənnasız eləmişik, yaxşı istedadlar gəlir. Biz də onlardan, yenə də deyirəm, A, B, C variantlarına böləcəyik. Yəni, əlbəttə, bizim fikrimiz oldu ki, uşaq gəlsin, təmənnası fikirləşməsin ki, mən gəlib sırf burada vaxtımı keçirim, gedim. Belə şey olmayacaq. Yəni, məşqçilər özləri nəzarət edəcək, bütün məşqçi heyətimiz var. Bəxtiyar müəllimdir, Aytaz müəllimədir, Yeşən müəllimdir, Fərid müəllimdir. Hamısı bir məna qarşılanır, hamısı da baxırlar. Bir yerdə qərar verir ki, bu güclü oyunçudur, bu zəif oyunçudur.
Ona görə də çalışdığımız qədər hamıya eyni yəni tempdə baxırıq. Uğurlar bir daha hər zaman. Vallahi billahi bunu deməkdən artıq dilimdə mazol oldu. Uşaq futbolu, yəni inanın mənə, hal-hazırdakı futbolçular karyeralarını bitirəcəklər, biz gələcəyə yatırım eləməliyik, biz gələcəyimizi qurmalıyıq, xilas eləməliyik, dəstək olmalıyıq. Uşaq futbolu, bir daha da uşaq futbolu futbolçular var. Sadəcə olaraq dəstək olub onları işıqlandırmaq, onlara kömək olmaq və onlara futbolun sirlərini öyrətmək lazımdır. Bəxtiyar müəllim. Qapçı futbolun komandanın 50% deyirlər. Qapçı futbol komandanın 50%-dir. Digər 50% artıq paralellər şəkildə bölünür. Azərbaycanda bugün qapçılar yetişmir bu məsələlərə birazdan toxunacağım. Amma Baku Sporting Futbol Klubunda qapçı olmaq üçün yazılanlardan bizə danışın. Ümumiyyətlə, müdafiə, hücum, mərkəz bu tamam başqadır. Amma qapçı tamam başqadır. Ümumiyyətlə... Bu günləri ən yaralı yerimizdir qapçı. Yəni həm milli komandalarımızda da bəli. Problem yaşanır. Yəni şükürlər olsun. Bizdə həmişə Azərbaycanda qapçılar yetişib. Həmişə güclü qapçılarımız olur. Buna yəni ki bəli. Malik, yəni çox qapçıların adını sadalamaq olar. Doğru. Sadala bir iki qapçının adını sadalamaz o deyərlər ki. Hə, deyərlər ki, niyə çəkmədin mənim adımı? Yəni bu günləri Baku Sporting olaraq yəni bizim əsas məqsədimiz, əsas işimiz odur ki, yenə də vurğuladığım kimi, nəinki Baku Sportingə, bütün Azərbaycan futboluna, Azərbaycan futbol komandalarına bir futbolçu yetişdirək, həmçinin də qapçı kimi, qapçılar yetişdirək. Bu günləri siz vurğuladınız ki, bəli, qapçı oyunun 50%-dir. Mən deyərdim, yox. Bu günləri, doğru mu? Bu günləri qapçı komandan 50% deyil, komandan 100%-dir. 100%-dir. Yəni, biz artıq ojaya qaldıq. Yəni bir neçə bundan qabağa ki, qapçı təkcə bugünkü günü qapıda durmalıdır. Xeyr, yəni bugünkü günü tələb olunan bütün dünyada, bütün Avropada məqsədimiz budur ki, qapçı təkcə qapıda yox, hətta müdafiəçi kimi də oynamalıdır. Hətta ayaqla, bugünkü günü dünyada, dünya səviyyəli qapçılar, məsəl üçün, Noyeri götürsək, yəni axırıncı Çempionlar Liqası olan bir qapçımız, qapçı. Yəni, bu görsətdi ki, yəni bir daha təkcə Noyer qapıda deyil, müdafiəçi kimi də, hətta çıxıb qabaqda... Keçli müdafiəçi sanki. Hə, yəni, beşli bir müdafiəçi kimi də oynamağa yəni, malikdir. Bugünkü günü bizim işimiz, yəni, futbolda olduğu kimi də qapıda da bugünkü günü yəni, daha çox işlər artır, daha çox, necə deyim, bir müddət bundan qabaq biz vurğuluyurduq ki, qapçılarımız yoxdur. Ama bir neçə ildən sonra inşallah Baku Sportingdən çıxan qapçıları görəcəksiniz. O zaman burada bir virgül qoyub, onun yanına da bir sual qoyub. İkili bir sual verəcəm sizə. Qapçı qıtlığı yaşayırıqmı və yaxud da siz öz klub olaraq metodlarınız etdiyiniz tədbiqlər nələrdir qapçılara, nələrə aşılamağa, qapçı olarkən nələrə daha çox diqqət yetirməyə önəm bilirsiniz ki, bunda daha yaxşı qapçı ola bilər? Bu günləri ən əsas yaralı yerimiz budur ki, Azərbaycan futbolunda biraz elə bir kitirmə çox gedir. Uşaqların boy artımında. Yəni qapçı elə yəni birinci boy baxıb yəni götürürsən qapıya ki, yəni bu qapçı olmalıdır. İkinci də məsəl üçün baxırsan hündürboy qapçılar gəlir, yəni perspektivli var. Sadəcə detal çatışmamazlıqları var. O da şey artıq məhsinin öz şey, üzərinə düşür. Artıq onu yəni, çalışdırmalısan. Yox, mən deməzdim bugünkü günü Azərbaycanda qapçı qıtlığı. Yoxdur, eləmi? Yoxdur. Sadəcə olaraq işləməli, çox işləməli biz məhsislər olaraq doğru. Onları daha çox işləyib üzə çıxartmalıyıq. Bugünləri yeni Emil Balayev də yetişir, Canan Ağayev də yetişir, Səlahət Ağayev də yetişir. Aqil də yetişir. Məhəmməd Cənnətov var biri, Mehdi Cənnətov. Mehdi Cənnətov da yetişir. Yəni, bugünkü günü yetişəcəklər. İnşallah ki, yəni, bizdə ömür boyu heç vaxt qapçı problemi olmayıb. Aha. Çalışacaq ki, yeni qapçılar yetişdirək. Yəni, o zaman çox hörmətli, Bəxtiyar müəllim. Mən az öncə də vurğuladım, sentyabrdan itibarən bu çox böyük maşdablı layihəmiz. Uşaq futbolu idmanda proqramının uşaq futbolu layihəsi olacaq sentyabrdan. Ayda iki dəfə biz uşaq futbolundan danışacağıq. Sizi Elşən Məmmədova, Fərid Məmmədova, Çağır Mətli Vüqar Nadirova, Aytaç Neymətova ilə bərabər
bir kalsiyonum, bir müzakere, bir debat, bir kızgın söhbet bölümünü bu aydaki defa eleyeyim. Çünkü Azerbaycan'da uşak futbolunda hem problemler hem de görülen işler çoktu. Yani. O zaman bu da bir varyantı. Bunu üzerine işleyelim ki belki kimlerse ama kimlerse sesimizi eşitler. Yani buna da razıyam. Sadece olarak son 6 ayda bu koronavirüsle bağlı olarak biraz Azerbaycan futboluna təsir elədi. Bəli. Klublarımız neçə ay futboldan kənar qaldı. Futbolcularımız da həmçinin təkcə bizdə yox, bütün dünyada bu baş verdi. Bu yani çox xoşbəxtdir ki, bu savaşla, bu müharibəyle, yani biz yaxşı bir qələbəyle ayrıldı. Yani bugünkü günü komandalarımız bir dəqiqə ürəyimiz döyünür. Bəli. Təkcəyle, keçilənə, Sumqayıtla. Nəticələr olduq, zəyəcək bizim bağlanan qora məlumatlar üçün Eldar. Aha. Bir şey də vurgulamaq istəyirəm ki, hamısında idi. Dünənləri bizim Qarabağ. En gözəl komandamız, məsələn, Qarabağ. Biz Avropa, Avroliqalar, Çempionlar Liqasını təmsil edən komandamız qələbə kazandı. Doğru. Bu komandanı da təbrik edirəm, bütün klubları təbrik edirəm, bütün Qarabağlıları təbrik edirəm. Hətta Vüqar müəllim də bir Qarabağlıdan onu təbrik edirəm. Vüqar müəllim demişkən, özəlliklə mən gəni-gəni, amma gəni-gəni rəhmətli oxuyuram. Məkanı zaten Azərbaycanda vətəni uğrunda canını fəda verən şəhidlərimizə bizim nəsə deməyimiz çox belə doğru olmaz. Amma mən buradan ruhu şad olsun, Ərşad Nadirov, məkanı cənnət olsun, Azərbaycan uğrunda şəhid olan çox dəyərli şəxsi ehtiramla, sevgi və saygıyla, hörmətlə anırıq əziz dostlar. Kimlərsə bunu bilməyə bilər, amma Ərşad Nadirov vətən uğrunda həlak olan, vətənə canını fəda verən oğullarımızdandır. Ruhu qarşısına baş əyirik. Çox hörmətli Ərşad Nadirov Azərbaycan uğrunda canını fəda verib və onun övladı da vətənə yararlı Azərbaycan idmanında da xüsusi bir rəğbət bəslənən simadır, siz dostlar. Elə bundan da danışaq, mütləq. Yaxşı olacaq, inşallah yaxşı olacaq. Torpaqlarımız qısa bir müddətdə qayıdacaq, biz buna inanırıq. Çünki Azərbaycanın güclü ordusu var, əziz dostlar. Sadəcə olaraq ayağımıza dolaşan bəzi qüvvələr, qruplar olmasa bir günün içərisində biz bu məsələyi həll edəcəyik. Buna inanıram. Bəxtiyar müəllim, qayıdacağım sizə. O da uzaqda deyil. Uzaqda deyil, uzaqda deyil. Və SMS-lər var, onları da oxuyaq. Amin yazır, axşamınız xeyir olsun. İdman verişinin aparıcıları və qonaqları. Uşaq futbolu çox önəmlidir və doğru bir addımdır uşaq futbolu üçün. Və WhatsApp-a da yazır. Bu deyəsən, Bəhruzdur, 73 0-0 nömrəli abonent. Salam, axşamınız xeyir, qonaqlar salamlayıram. Klublarımıza uğurlar arzu edirəm. Hazır ki, vəziyyət isə... Nədir vəziyyət? Ən son xəbər. Bax, bu dəqiqə olana, xanımlar və cənablar. 29 və 30-cu dəqiqələr. Neftçinin oyununa gedək. Neftçi neçə içədir, daha sonra Sumqayıtı qayıdacaq. Hər ikisində eyni hesabda. Hey, sizinə sıfırsa. Mən biraz insanları intizarda qoyum, sən dərhal dedin. Tamam. Aytaç Neymətova. Gəlin, öncə sizin futbolçu kariyerinizdən danışaq. Hal-hazırda xanımdan yaş soruşmazlar stresivini, mən bu 6 ildə aşmışam. Yəni, bundan görə narahat olmaya bilərik. Neçə, 21 yaşınız var? 19. Ha, qocaltdım ha sizi. Mənə Vüqar Nadirov 21 deyib, onda o sizi qocaldım. Atdım onun üstünə. Yaxşı, Aytaç xanım, futbolçu olaraq millidə çıxış eləmişsiniz. Futbolçu sevgisi, futbol sevgisi, top sevgisi, meydancı sevgisi. Gəlin öncə bundan başlayaq, sizdə harada yarandı? Axı xanım futbolçular, biz bəy futbolçularımızı alqışlayırıq, amma xanım futbolçularımızı iki qat alqışlayırıq. Buyurun. O, mən uşaqlıqdan yarandı, yəni belə normallara. Həyətdə məhlədə oğlanlarla oynuyordum. Həvəs var idi, məktəbdə oğlanlarla oynuyordum. Elə oldu ki, idman müəllimi gördü, həvəsim var. Mövqeyinizi özünüz seçdiniz, yoxsa elə məsləhət gördülər? Mövqeyimi mənə deyəndə heç bilmirdim, məlumatım yox idi. Aha. Müdafiəçi nədir, hücumçu nədir, məlumatım yox idi. Mənim birinci məşqçim Vüqar Əsgərdi, oydu. O soruşdu ki, harada oynamaq istəyir, hücumda yoxsa sağdan yarım müdafiədə. Mən də sağdan yarım müdafiə mənə daha cəlb elədi. Dedim ki, sağdan yarım müdafiə elə də. Maksim Ədiyevin mövqeyidir, hə? Sağ yarım müdafiəçi. Bəli, bəli, bəli. Aha, tamam. Müdafiəçidir. Buyur, mikrofona Vüqar. Aha. Bu yarım müdafiəçidir. Yarım müdafiəçidir. Hə. Ortanın sağı. O zaman, hə? Ortanın sanki, hə, müdafiə meyilli yox. Zigzaqlasın da biraz. Krayneza, hücuma meyilli. Hücuma meyilli. Hücuma meyilli. Mərkəzdə amma hücuma meyilli. Tamam, tamam, tamam. Aytaç xanım,
Bəs bu qərar necə gəldi? Təklif necə oldu? Siz öz bildiklərinizi birazdan bir məsələyə toxunacaq. Bu qərar bəlkə də bu məlumatı efirdə bilməyim düzgün olacaq yəyə bilmirəm, amma qadın futbolunu da bu klubda yaratmaq planında var. Uşaq futbolda da siz baxırsınız. Lap uşaqlar, yəni az yaşlı uşaqlar deyək də. Necə bu qərar necə oldu və çətin və məsuliyyətli bir işləsinə qalsa? Ki uşaqlara Bakı Sporting-də bildiyinizi aşılamaq. Təklif necə oldu və neçə aydır oradasınız siz? Təzədir yoxsa? Təzədir. İki bir ay olmuyor. 10 gündür. 10 gündür. Ha, təzə pısımınla eləmişəm. Nə istəyirsən məndən o zaman? Hə, yaxşı. Bəs uşaqların reaksiyası necədir? Ümumiyyətlə, çox ağırdır. Amma bayaq söylədiniz, eyni zamanda maraqlıdır öz yerində. Bəs görüntülərimizdən bizə danışın da, zəhmət olmazsa. Ya, uşaqların işləməkdir. Çətindir, maraqlıdır. Yəni məşq sonunda adam deyir ki, yoruldum, amma sonradan otur fikirləşəndə isə ki, amma maraqlıdır da, onlar gəlir. Sizdə məşq neçə dəfə olur həftədə? 1-3-5. Neçə saatdir sizdə? 1 saat. Çox deyil onlara 1 saat. Yox, hələ onlar az gəlir. Az gəlir həftə. Deməli, futbolçu olmaq istəyirlər. Qadın futbol komandası, bir belə bir şey də var planda. Bunu da inşallah eləyəcəksiniz, düzdürmü? Yazılanlar var, yoxsa hələ açıqlanmıyor bu barədə? Hələ yox. Nə vaxt var bu planda, Vüqar Nadirov? Yoxsa hələ yavaş-yavaş? İnşallah ki, yavaş-yavaş məqsədimizi satmaq istəyirəm. Görək Allahın köməkdən danışıqlar gedir inşallah. Adi bir indi Aytaz müəllimə deməli məşq keçir. Məşq qutarıb, 4-5 yaşında uşaq mənə yaxınlaşır. Aha. Vüqar müəllim, biz futbol oynamadıq axı. Bütün məşqi dedim, evi yox, gələn səfər oynayacaq. Bunlar necə həvəssidirlər. Yəni, maraq dairədir. Bunlara əyləncəli məşqlər veririk, maraqlı məşqlər veririk. Bunlar yorulmurlar da, maşallah olaraq. O zaman 4-6 yaş aralığında da Aytaç xanımda, düzdür mü? Bəli, bəli. Təklifi necə götürdünüz Aytaç xanıma? Ondan da danışın, zəhmət olmasa. Yəni, bu bizə köməkliyi ilə də Vüqar Əsgərov oldu. Aha. Sağ olsun Aytaç xanımızı. Milinin də baş məşqidir qızlar üzrə. Ha, nə gözəl. Aha. Təklif elədi, Aytaç xanım da gəldi, oturduq, danışdıq. Futbolçu karyerasını bitirib o zaman Aytaç, yoxsa orada da futbol top qovu? Yox, bitirib. Bitirib var. Tamam. Hərdən danışırıq, söhbət edib, deyirəm Aytaç xanım, futbol oynamaq yaxşıdır, yoxsa məşqçi eləmə? Deyir, futbol oynamaq asandır, məşqçi işləmək çətindir. Orada məsuliyyət birə keçdi. Ha. Yəni ona görə də çətindir. Futbolçu olmaq daha asandırmış Aytaç xanım, məşqçi olmaq çətindir. Çətindir bə. Ha, deyirdi futbol. Məşqçi olanda. Aha. Bütün uşaqların məsuliyyəti sənin üstündədir. Hər şeylə maraqlanmalısan, nə olsa sənin üstündədir, amma futbolçu olanda nə elədin, özü verirsən. Doğru. Dün əlləri Elşən Məmmədov, Fərdi Məmmədov, Bəxtiyar müəllim, Vüqar Nadirov məşq prosesini dünən izlədim. Qonşu stadionda da siz məşq edirdiniz uşaqlarla. Bir gün Vüqar Nadirov mənə Aytaç xanım məşqləri ilə də tanış elətdir. İnşallah. Yaxşı mı? Bizim yuxarı stadionda. Tək ora Aytaç xanım 5-6. Yaxşı uşaqlar gəlir. Yəni ora inşallah dəvət eləyərəm, baxarsınız. Alacam xurcunu, müəllimə gələcəm ora, çəkəcəyəm əziz dostlar. Xırça-xışların səsi gəlmir amma, arada gəlir. Arada rəsulada bilgişməsəm olmaz. Əziz dostlar, İdmanlı İnstagram səhifəsi 051-542-8101 WhatsApp nömrəsi və İdmanlı 104 FM YouTube kanalı bizim kanalımızdır, abunə ola bilərsiniz. Və dünən elə Bakı Sporting Futbol Klubunda stadionda məşq zamanı etdiyim çəkilişi yerləşdirmişəm, baxa bilərsiniz. Və ödənişsiz bir şəkildə öz övladlarınızı, əziz dostlar, yazdıra bilərsiniz. Ay Vüqar Nadirov, artıq biz bu barədə neçədir danışmışıq, səndən nömrə ala bilmirəm. Qardaş, mənə bəziləri müraciət edir ki, bəlkə mənim internetim yoxdur, mən Facebooka necə girim, Instagrama necə girim? Qardaş, bir dənə nömrə verin, ne efirdə? Bizim varımızdır, Instagram səhifəmizdə var, Facebook. Ya bir nömrə verin. Web səhifəmizdə var. Aha. Nömrə yoxdur mu? Varsa verəydi efirdə. Verə bilər yolu. Tamam, gəl verəydi. Çünki mənə deyir, qardaş, mənim Instagramım yoxdur, Facebookum yoxdur. Mən nəyədən bilim nömrəni? Mənə zəng eləyirlər, o zaman gəl bir nömrə verək efirdə. Ki, bax, bu nömrəyə uşaqlarını ödənişsiz şəkildə, bax, buna diqqətlə yerinə yetirək. Uşaqlarımızı ödənişsiz şəkildə yazdıra bilərsiniz. Forma falan filan hamısı klubdandır, elə mi? Biz aparsaq, kimsə istəyir mənə, heç də başa düşmədilər. Mənə bir söz deyəcək. Formalar falan siz özünüz verirsiniz, bəli, həmənasızdır. Həm təmana. Baba, bunu dəyişdirmək istəyirdim insanlara. Gəl yavaş-yavaş nömrələri söyləyək. 055-796-796-42-82. 42-82. Kim açacaq bu telefon zənginəndə? Rəsul mu? Yox, bizə Şamo bəy. Şamo. 055-796-
796 82 82. Bu nömrəni bir yerə yazaq. Efir gedişatında tez-tez söyləyək Eldar Məmmədli. 42-82 796 ilə 42-82 başqasına zəng eləməsinlər. Tamam. Axır nömrə ala bildim səndən efirdə. Əziz dostlar, indi keçirəm uşaqlara. Deyəcələr, bu aparıcı nə çox danışdı, nə çox danışdırdı, heç bizə vaxt çatmadı. Neymət? Ali. Neçə yaşından gedirsən futbola? 6 yaşından. 4 ildir? Bəli. Kim gətirdi səni bura? Özün mü istədin futbolu? Yoxsa altan dedi ki, valideynlər dedi ki, futbolçu istəyirəm olasa? İlk olaraq mən özümün həvəsi vardı. Atama deyirdim nə qədər. Atam gördü ki, mənim həvəsim var. Ona görə qoydum futbolu. Sən neçənci sinifə girsən? 6-cı. 6-ya keçdin. 15 gün daha çox yatacaqsan evdə. Yəni, zaten 6 aydır uşaqlar yatır evdə. Məktəb yox idi. Məktəblər. O yüzden de. Yaxşı ne görürüm? Təhsil və məktəb, futbol. Axı, təhsili zəif olanları Bakı Sportinga bırakmırlar. Necə çatıracaqsan bunu? Necə tarazlayırsan bunu? Çətin olmayacaq. Söz verib sənə. Söz verib ki, Vüqar müəllim, yaxşı oxuyacam inşallah. Bax, Vüqar müəllimin xasiyyəti ağır da. Üçümüz oldu, bırakmayacaq sizi kluba. Ya bize hiç kim eşitmir onsuz. Ya, özüm de bir otaktan içeri ver. Bak bu bize başka hiç kim eşitmir. Rahat ol, sıkılma. Heyecanlanma. Yaxşı mı? Meydançada nice şütüyorsan bak bizim YouTube'daki videoda var. Neymet, eyvah, bravo Neymet. Bu kadar Nadirov dedi. Sen de stadyonda maşallah. Öz performansımı gösterirdi. Efirde de performansımı göster. Yaxşı danış. Yaxşı mı? Yaxşı. Sözü senden kelbetinden almış. Hücumçudur. Müdafiye de oynuyor. Müdafiye de oynuyor. Elə bil ki, mən hücumçuyam, sən qafıma doğru gəlirəm, sən də əl qatmışsan özünə. Bax, efirdə dilə danış. Yaxşı, kimə oxşamaq istəyərdin bu dünya futbolunda? Və yaxud da bizdə, bizim futbolumuzda. Fərqi yoxdur. Azərbaycan futbolunda. Hə? Azərbaycanda Maksim Edvin. Ooo. Van Dijk'la aran necədir? Salam, sağ olun, var. Heç görmürəm. Bəs yaxşı, Avropa futbolunda? Avropa futbolunda müdafiəçi olaraq. Kimi istəyərdin ki, onun kimi bir məşhur olardı? Ulduzu. Oy Mosolu, hamısını da bilir. Van Dijk bilsən mənə efirdən öncə nə dedi? Dedi ki, bu Neymətə deyərsən, yaxşı futbolçu olsun, mən onu izləyirəm. Yaxşı futbolçu olsa, gəlib ona formamı verəcəm. Əgər meydançada yaxşı top qopsa. Yox, Van Dijk istəmir, kimi istəyir? Yox, Van Dijk'ın forması versə, deyib, niyə mi tutulayacaq? Yaxşı mı? Yaxşı. Söz verdik. Söz verdik ki, yaxşı futbolçu olacağım. Ama ne olar, böyüyəndə yaxşı futbolçu olanı bir buradan keçəndə deyərsən ki, geldim görüm orada bir anlar nə böyük, Eldar Məmmədi var, əsa ilə də olsa necə, oradadırlar mı, yaşayırlar mı, yaxşı mı? Əsa ilə. Tamam. Niyə əsa ilə ki? Maksimum, neçə yaşın var idi? 11. O ulduz futbolçu olacaq. 5 ildən sonra da, 6 ilə sonra. 5 ilə, 6 ilə. Mən o vaxt əsa ilə mi gezeceğim, mən de lafa baktım ya. Sonra Şahmar. Şahmar hücumçudur. Hücumçudur. Bəli. Hansı hücumçunu istəyirsən? Daha çox. Yerli və Avropa fərqi yoxdur. Fərqi yoxdur. Ya, sənə fərqi yoxdur deyə o. Sən kim istəyirsən? Ha, söylə. Sən kim istəyirsən? Bəndi hücumçu kimdir futbolda? Ya, hansı klubu azərkeş deyirsən? Onu bilsə Messi. Biləcək. Messi, hə, Messi. Gözün aydın Messi də gedir. 700 milyonu. Niyə Messini saxladaq Barcelona'da Şahmar? O mənli işləyir, özün əli deyil, eləmi? Ay Şahmar, neçə idi gedirsən futbola? 2 ildə. Niyə Bakı Sportçı, kim dedi, niyə futbol, niyə seçdin futbolu? Gerilmə növləri yox, niyə futbol? Mənim öz həvəsim var idi. Valideynlərdə dəstək durdu. Bəli. Dərslər və futbol. Çətin olmayacaq. Xeyr. Neçəni sinifə girsən? 5-ə keçdin. Sən bir sinif bəxtin gətirdi sənində. Nə mənada daha çox yatmaq mənasında. Amma inanmıram. Uşaqlar artıq məktəbi istəyir və dərsə getmək istəyirlər. Doğru mu? Dərs olsun, məktəb olsun, kitabları oxuyaq. Bizə eyni zamanda savadlı futbolçular lazımdır. Ay Şahmar, yaxşı mı? Yaxşı, neçə qolun var? İndiyə qədər. Sayırsan? Son qolunu nə vaxt vurmuşsan? 7 il bunu. Özüm uşaqları yenə sual verir, özüm də cavab verir. Daha sonra kim qaldı orada? 2 dostumuz da var. Səyid Loğman. Görüm aralarında gəl birinci Loğman. Kim danışdı Loğman? Aralarında görüm çox daha çox hansını danışdıra biləcəm? Loğman. Digər iki futbolçu da həmkarlarından daha çox sən danışdır. Yaxşı mı? Loğman neçə ildir gedirsən Bakı Sportinga? Məlim 3 il. Ay qardaş, elə bil ki, təqiqəni imtihanında bunlara sual verəm, cavabını bilmirlər, cavab vermirlər. Ay qardaş, biraz dur oğlum. Loğman, 2 ildir gedirsən Bakı Sportinga? Bəli. Hansı mövqe? Yarım müdafiə. Yarım müdafiəçi. Kimləri siz istəyirsən futbolda? Vüqar müəllim. Vüqar müəllim. Yaxşı ki, yanınızda oturub. Yaxşı ki, yanınızda oturub. Avropada kimi deyirsiniz? Müəllim.
Avropada da bu kadar məllim. Mən bilmirəm. Bilmirəm. Yaxşı istə bilmirsən. Hansı komandan istəyirsən? Məllim. Mən Qarabağlı. Ay loğma. Mən hansı universitetdə və məktəbdə dərs demirəm ki, mən aparıcıyam, mənə müəllim demə. Bəzi dinləyicilər olur, əfrə qoşulur. Falan kəs müəllim deyir, ay qardaş, hansı universitetdə dərs deyirsən, məktəbdə dərs deyirsən mi deyir. Dur o zaman bəy deyim sənə. Nə olacaq? Çəkirəm, ekran düşür ona görə. Yaxşı mı? Maçı stol eləyim. Hə. Əziz dostlar, Loğmanda qalmışdıq. Hə, Loğman. Deməli, de görüm mənə, məşq qrafiki səni yormur? Çatdıra bilirsən hər şeyi? Bəli. Sabah məşqdir. Yoxsa yox? Bəli. Sabah məşqdir. Deməli, bir məsələyə də toxunaq. Mən digər dostumuza da qayıdacağam. Vüqar nadırım. Mən bir məsələyə də şahid oldum. Aşağı yaşlar, yəni 6-10 yaşlar, əsəf edəcəm güzəl zəhmət olmasa, 9-10-da, ondan yuxarı yaşlar 10-11-dədir. Düzdür mü? Bunu özümüz bölmüşsünüz də belə? Bəli, bəli. Niyə görə uşaqlar, uşaq olduqlarına görə mi birinci uşaqları orada məşq edir? Biz elə bölmüşük ki, biz inşallah 14 yaşına kimi götürürük. Aha. Yəni 4-5 yaşından 14 yaşına kimi. Biz çalışırıq ki, 10 yaşında uşaq özündən 1-2 yaş böyük oynasın. Yəni təcrübəsi çox olsun. Vüqar Nadirov, bir hal şeydə çıxın burada, çox özür istəyirəm, sizin bildiyiniz işlə, estağfurullah, bu barədə məmnun etsədə mənim düzgün olmaz, amma bəzi valideynlərlə 13-14-15 yaşında artıq bu yaşlarda uşaqlarını gətirir ki, mənim uşaqım futbolçu olsun. Ay qardaş, bu yaşda futbolçu olmaq gecdir məncə, yoxsa yox, 14-15-16... Ola bilər, yəni 15 biraz gecdir, gecdir 13 olar, 12 olar, amma elə... 15-16 gecdir artıq. Elə futbolçu var ki, 20 yaşında da parlayır, elə futbolçu var, 27 yaşında da parlayır, yəni böyük... Mən onu bilsəm niyə deyirəm? Çünki Vüqar Nadirov 16 yaşında Premier Liqada oynayırdı. Bəli, indi o vaxtı bizdə necə deyirlər? O vaxtı bizim vaxtımızda şərait yox idi futbolçu. Amma indi var. İndi şərait var, futbolçu yoxdur. Ha. Yəni biraz inşallah ki biz də buna önəm veririk. Çalışırıq ki nə hardan başlamalıq? Ən çox uşaq futbolundan başlamalıyıq. Bir gün sağ olsun. Sağ olsun Yaxın müəllim. Bizə də dəstəyini əsirgəməyib, minnətdarlığımızı bildirdik. Ona görə də inşallah ki Allahın köməklə biz bu prosesləri çalışdığımız qədər uşaqlara nə öyrənmişik biz. Aşılayaq. Bəli, hamısını aşılayacaq Allah qoysa. Bu xırç-xırç qardaşın xırç-xırçları idi, əziz dostlar. Yenə də başladıq pulları saymağa. Axırda hesablayacağım görün bizim fondumuza nə qədər gələcək. Əziz dostlar, İdmanın Instagram'a və WhatsApp'a yazırlar. Bəli, mən SMS-ləri oxuyum. Bərdən Cahidə yazır ki, 0-0 hesabı neftçini mərhələ keçir deyə bilər. Elə bir şey olar mı? Uzatmalara gedəcək, sonra da penaltilər olacaq. Bəli, tək oyuna ibarətdir. Bəli. Neftçi mütləq udmalıdır, hesabı 2-1 gözləyirik. Pərvin yazır ki, Messi Barsadan getməyəcək. Ay Eldar, mənə yazıb. Təki getməsin. Arzulayarsan ancaq bunu. Daha sonra Vüqar Nadirov klublarımızın şanslarını necə dəyərləndirdi. Vosafa da yazırlar. Salam, Qarabağın qələbəsi davamlı olsun inşallah. Amin. 42-68 yazır. Təşəkkür. Daha sonra isə Aytəş xanıma sualım budur ki, futbola gəlməklə özünü burada tap, yoxsa hansısa peşənin arzusundadır. Necə? Aytəş xanıma sual belədir. Futbola gəlməklə özünü burada... Tapdı mı? Tap yazıb. Yəqin tapdı mı? Yoxsa hansısa peşənin arzusundadır? Hə, tapıb yoxsa hansısa peşənin arzusundadır? Yoxsa başqa sahələrdə hələ ki istəyi gözü arzusu var. Belə deyildi. Çıxardaq bu yazı. Cizmaqardan belə bir şey çıxardaq. Buyurun. Aytuş xanım. Ərəbcə yazılıb. Ərəbcə yazılıb. Biz indi onu redaktə eləyirik Azərbaycanca. Bir daha da sual təqdim eləyək. Çox ağır sual oldu. Futbola gəlməklə özünü burada tapdı. Yoxsa başqa sahələrdə qaldı gözü? Yoxsa hələ də başqa sahələr düşünürmü? Belə deyək. Buyurun. Düşünmürəm. Tapmışam. Mən illahdakı futbolda qalacam. Qalacam. Və hazır ki vəziyyətdə birinci hissənin sonuna yaxınlaşırıq. Neftçi Sumqayıt hər ikisi 0-0-dır. Biz sizə reklamlara gedirik. Hə, dostlar, Baku Sporting Futbol Klubunun çox dəyərli simaları buradadır. Reklamlar? Reklamlara gedirik, amma himni inşallah sonda. Hə, vaxt qalsa sonda, qalmasa sonda. Problemi yox. Tamam. Himni mütləq verək, Vüqar. Yoxsa söhbət edək? Yox, edək. Siz idmandaysınız. Reklamdan sonra verək, yoxsa axırda verək? Axırda. Səhid. Hə, Səhid. Uşaqlar, zəif danışırsınız. Mən deyirəm, biraz bunlar danışsın, biz strayt edək efirdə. Onlar da danışmır. Bəs, himni indi axırda verəcəksən. Xırt-xırt çələ, sən xırt-xırt çələ. Pullar nə qədər yığımsan? 1500 manat var. Kesən bilirsən, orada dursun. Bir dən qovur bunları, yoluna bakıyor. Qovura bilmirlər. Şey,
Sumqayıt. Sumqayıtın vəziyyətinə bax. Bir dəqiqə. Sumqayıt statistikaya bax. Bir zərbə endirib qapıya. Rəqib qapısı. 9 dənə rəqib endirib. Mən sözləndim ki, Sumqayıt keçməyəcək. Sumqayıtı çox çəkdim. Elə sıxışdırıb da 9 dənə zərbə endirib. Rəqib. O məncə gələcək. Bəs Neftçi nə edir? Neftçi nə vaxt desən gedir? Neftçi də 4-ün 1-ə. Neftçi də. Neftçidə də vəziyyət yaxşı deyil. Statistika bunu deyir. Bəlkə ikinci taym nəsə olar. Neftçi nə edir? 4-ün 1-ə də orada qapıya zərbə. Neftçi 4-də də? Yox. Ula. İki işləyə bax görüm. Ay, yox, işlə bax. İşlə bax, 9-da bax. 15-də. Bilsən, Rəşadə deyərdim, 11-də gələrdi. Qollara baxıb gedərdim. 9-da gələrdim. 9-da gələrdim. Bilsən, bilsən, axıqda 9-da gələrdim. İnstagramda da var, canlı. Ola. Sualım, Bəxtiyar müəllimə. YouTube kanalında xahiş edirəm, abunə olarsınız da, yaxşı. Aha, nə etməliyəm? İnşallah sualınızı efirə girən kimi səsləndirəcəm. Amin. Şamo hansı? Bu hansı bir şamo? Şamo şamo idi, yadıma salamadım hansı şamo. Hə, Əkbər axı, eşədə məhsuldur. Eşədə axı, Kamaldadır. Başlayaq. Mənə mahnımı verin, mənə mahnımı verin. Verdiyin mi? Yox, verməmişəm. Elə deyib. Ki, o dəyə sataşım ekibdə. Dəyə işə qulaqsın. Yox, duyurum mən. Al, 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 səhv et. Bu da döyürək. O, dəyə, ver onu mənə. Allahım, yarabbim ya. Qulaqçıqlarımızı təyin eləmək zaman aldı. Hı-hı. Səlim Abbasov hal-hazırda FM 104-də idmandanı dinləyir. Salamlayırıq Respublikanın xalq əməkdarları. İnşallah o da olar. Özümü 9-da kimi çatdırsam mahnımı verəcəyim. Kəs çatdırmasam verməyəcəyim. Hə, dostlar. Öyrəndim Rəsuldan. Deyir, bir 3000 yığmışam xırçxırçlardan. Davam edin deyəcəyiz dostlar. 0-0-da ikisələr bitdim. Vüqar Nadirov. Hər iki oyunda qol yoxdur. Bitdi. Şikincə Sumqayıt oyununda rəqib 9 dəfə qatımıza zərbə yetirib biz 1 dəfə vurmuşuq. Dırnaq içində maşallah. Şeydə bu bir son oyunda Neftçidə də 4-ün 1-ədə. 4 dənə rəqib endirib, 1 dənə də biz endirmişik. Hələ ki birinci şey. Hələ ki qolu yoxdur. SMS var, SMS-ləri oxuyaq. Daha sonra Səidlə davam eləyəcəyik. Səidlə. Dinləyicimiz də var xəttə gözləsin. Bəlkə də Səlim Abbasovdur. Vüqar bəyin övladı futbol məktəbində məşq edir. Bəli, eləyir. Doğru mu Vüqar? Eləyir. O da gələcəyin Nadirovdur. O da eyni mövqədir səndən yoxsa? Hücumçudur. Hücumçudur. Yetişir, yetişir. Nadirov yetişir. Daha da eləyir. Daha bir sual. Sualım Bəxtiyar müəllimədir. Yaxşı qapçı olmaq üçün nə etməliyəm? Yəm. Gəlin o yəmə zəngdən sonra danışaq. Olar mı? Bəxtiyar müəllim. Olar. Alo. Xoş gəldiniz. Necəsiz? Sağ olun, siz necəsiz? Təşəkkürlər olsun, yaxşıyıq. Salamlayıram, qonaqlarda sizdə. Minnətdaram, minnətdaram. Uşaq futbolu, yaralı yerimiz. Qarabağda təbrik edən bir Qarabağlı kimi. Müəllimdə. Təşəkkürlər. Təşəkkürlər. Sualınız var, Arif bəy? Qarabağda, mənim Vüqar müəllim bu normada vaxtı, təşəkkürlü vaxtında nəyə görə bu futboldan tez ayrıldı? Hörmətli Arif müəllim, bu suala biz Vüqar Nadirə burada çox qol olanda çox cavab vermişik. İkinci sualınız gəlsin. İkinci sualımda bir şey o gün olsun, bu vermiş Qarabağda keçsin. Amin. Öz qələbə rəqsimi orada səsləndirin. İnşallah, əllərimizə qüvvət. Olur. Təşəkkürlər. 596-71-04, İdmanda İnstagram, 051-542-81-07. Uşaqlarınızı Baku Sporting Futbol Klubuna yazdırmaq istəyirsə, bizim 21-ə kimi əlaqə saxlayın. Əgər bizim proqram bitəndən sonra valideynləri öz uşaqlarını ödənişli şəkildə olan Baku Sporting Futbol Klubuna yazdırmaq istəyirsə, Vüqar Nadirovdan aylardan sonra aldığım o nömrəyə zəng edə bilərsiniz. Hansı nömrədir? 055. Ondan deyək. 055. Hər getdi telefona, hər getdi telefona. 055-796-42-82. 055-796-42-82. Bəli, əlaqə saxlayın. Şamo açacaq telefonu. Şamo müəllim açacaq telefonu. SMS-lər gəlir, amma biz oxumamışdan öncə biz Səid qaldı. Səidə qalıb. Ha, doğrudan Səid qaldı. Səid qaldı. Hə, Səid qaldı. Səid! Üst dostumuza sualımızı verir, amma Səid qaldı. Səid, məni niyə danışdırmışsınız? Hansı mövqədə idi? Mövqə, hücumçu. Kimlər, adlar çək. Mən
Azerbaycan'da Zubiri tuturam. Zubir. Azerbaycan'da oynayan legioner futbolcu Zubiri. Zubiri. Xaricdə isə Ronaldo. Bu ilişi sona kadar etlara parçası. Ben geçtim. Ben geçtim. Ronaldo hele Messi'ye çatsın sonra danışarı. Başladı da yani. Ya konaklarımız var. 7 nefer burada bugün, dedi biz dalaşıyor. Bugün kırgın olmasın. Yok Ronaldo çok güzel insandı. Çok güzel insan. Çok güzel de futbolcu. Çok hayırkak insandı. Hayırkak insandı. Ha, Bəxtiyar bəli. Mən yaxşı futbol qapıcı olmaq istəyirəm. Neyniyim? Yaxşı qapıcı olmaq istəyirəm. Bakı Sporting'e gelsin. Əla bir yanaşmaydı. Veyahut da 055-4-796-42-82 zəngiləsin. Bəli. Daha sonra? Bu günləri, məsəl üçün, bayaq vurguladığımız ən yaralı yerimizdir. Azərbaycanda qapıcı problemi. Amma ən azından da heç olmasa, ümumiyyətlə futbolçu olsa da, qapıcı olsa da, heç olmasa biraz talant olmağı, yəni bu yaxşı bir əlamətdir. Yəni talantı olarsa tez bir şəkildə, tez bir vaxtda qapıcı olacaq. Çox bəsit bir sual olacaq amma bunu verəcəm sizə. Boyu balaca olan şəxsən futbolçu olar, qapıcı olar? Biraz çətin olar. Olar amma biraz çətin olar. Çünki hava toplarında biraz oynamağı çətin olar. Çəkisi çox olan şəxsən futbolçu olar, qapıcı olar? Çəkisi çox olsa problem yoxdur, onu düzəltmək olar. Düzəltmək olar. Ağladmaq olar. Hə, siz görəsiniz də Vüqar Nadir bu məşq başlamamışdan öncə tərəzini qoyur ortağa. Qalxın tərəziyə. Əslində bu yaxşı bir şeydir. Yaxşı şeydir. Əladır, əladır, bəli. İndidən peşəkarlığı öyrədirik. Vüqar müəllim də ciddidir. Amma mən bir şey ürəyim ağrıyır. Valideynlər bunun üstünə düşməlidir. Nadir o Bəxtiyar müəllim. Valideynlər deməlidir ki, qardaş, ay oğul, ay qardaş, bunu yemə, onu yemə, səni çəkin atacaq. Vüqar Nadir var. Niyə? Yaxşı. Vüqar Nadirin yanında o 1 saat olur. Valideynin yanında 23 saat olur. Ümumiyyətlə yeganə idmanlı övüdü ki, futbol. Bu idman növündə valideyn heç vaxt, yəni uşağı şeylə, necə deyim, arxasıca düşdü, düşsə də, yəni red-red hallarda yəni, valideyn uşağı futbola aparır, biraz futbolçu kimi. Yəni biz gözümüzü açıb görmüşük ki, heç vaxt valideyn futbol uşağın darızdan düşmür. Yəni bu futbolu özü sevməlidir, özü istəməlidir. Amma nəzarət olmalıdır ki, onu çəkisi artmasın. Bəli, bu yəni, bir mənalı olmalıdır, nəzarət olmalıdır. Amma biz nəzarət etdiyimiz kimi də valideyn də evdə nəzarət edir. 100%, 100%. Yəni, bu qaçılmazdır. Qapçı məsələsinə gələndə yəni, problem yoxdur. Yəni, hər zaman bizə yaxınlaşa bilər, əlaqə nömrələrimizi də verdik. Əsas odur ki, istəyi olsun, həvəsi olsun. Bəxtiyar Gözəlovun bəyəndiyi qapçı. Avropada. Sonra yerliyə qaydacaq. Yox, birinci yerli. Neyi var? Yaxşı, tamam, birinci yerli. Birinci yerli. Yəni, yerliyim də, yerlər də bəyənirəm. Tamam. Məsəl üçün, Kamran olur, Şahruddin var. Məsəl üçün, Aqil var, Səlahət var. Anar var. Emin var. Mehdi Cənnətov var. Emil var. Həsirov da yaddan çıxartmaq lazımdır. Hüseyin mənim də qapıcı olub da, düzdür mü? Aha, qapıcı olub. Qonağımız da olub bu yaxınlarda, bəli. Aha. Fərhad Vəliyev. İndi, məsələn, tamam, bitirmişlər, bəli, doğru. Nailiyyətləri var. Futbolçu kimi də nailiyyətləri olur. Məhsi kimi də. Qapçı yaxşı baş məhçi ola bilər. Ola bilər. Şenol Günəş göz qabağındadır. Yəni, Şenol Günəş göz qabağındadır. Bir mənalı. Sadəcə olaraq mütəxəssis kimi yetişməlidir. İşləməlidir özlər. Necə ki, futbolçular bugünkü günü öz üzərlərində işləyirlərsə, məhsilər də bugünkü günü öz ixtisaslarını, öz peşələrini biraz sevməlidirlər, artırmalıdırlar. Bəli, Bəyalar müəllim düzgün vurğuladı ki, bir neçə il bundan qabaq biraz əziyyət çəkirdi məhsillər baxımından. Amma bugünkü günü şükür Allah, Azərbaycanda yaxşı məhsillər var, yetişirlər, gənc məhsillərimiz. Biraz futbolçu baxımından əziyyət çəkirik. İnşallah da ki, onun da bəhrəsini görəcəyik. Bəxtiyar müəllim, suallarımla başınıza ağrattığım bir sual da gəlir. Deyin, buyur, sual ver. Bu sualın cavabını daha sonra keçəyiz məsələ. Bəxtiyar müəllim, neçə yaşından qapıcı olmaq istəmək gecdi? Gecdi? Yəni, artıq 14-15 mi? 13-14 yaşından sonra. Gecdi. Bəli, çünki artıq 14 liqalarında, 15 liqalarında oynayırsa, deməli, milli komandaya 17 liqasında çağırılacaq. Neçə yaş tezdir bəs gəlmək? Tez daha 6 yaşında. Tezdir, elə mi? Bəli. Neçə, 8 mi? 8 yaşında da gəlsə daha yaxşı olar. Daha yaxşı olar. Çox gözəl və aydın cavablar. SMS-lər? Amin yazır. Anar və Eldar bəy, sizə çox təşəkkürümü bildirirəm. Uşaq futboluna dəstək olursunuz. Estağfurullah. Mən qapçı olmaq istəyirəm. Biz toxunduq buna. Bəli. Oxuduq bunu. Amin bunu vurguladı. Göz dəyməsin klublarımıza. Bunu Pərvin Hacıya deyilsin. Amin, amma göz dəyməsin. Təbii ki, istəyir olu yoxdur amma.
Aha. İkinci hissedə inşallah olar. Olar, olar. Siz və Vüqar Nadirovu salamlayıram. Avroliqadakı klublarımızın hansı mərhələ adlaya bilər? Az öncə mən danışdı biraz toplumda. Mən biraz az şans verirəm, amma yaxşı olar inşallah. Neftçidən bəlkə. Amma hazırki vəziyyətə birinci hissə onu göstərmir. Qarabağ futbol klubunun fanatiyam. Təbrik edirəm Qarabağı. Rəqibləri kimdir? Üçüncü birinci mərhələdə? Gün, üçüncü, ayın biri də dördüncü mərhələnin püşkatması olacaq. Hı-hı. Baku Sporting kollektivinə təşəkkürümü bildirəm. Bunda Qəmbərov yazır. Təşəkkürlər. Alayev yaddan çıxartdız. Dedi ya qardaşım, dedi. Dedi. SMS-lər. Tamam. Demişik Kamran. Bəli, Vüqar Nadirov birinci dedi onu. Vüqar Nadirov, Kamranla necə münasibətdə? Kamranla yaxşıdır. Kamran. Deyirlər biraz özündən razıdır, yoxsa yox? Qrafdan görsənə bilər. Valla özündən razı olan bir Abdullah Abbasovdur. Sən geysən elə bir Ronaldo ilə danışsın. Qardaş, nə olur? Kamranı da təbrik biraz o yuxarıdan düş aşağı. Təbrik edirəm. Səbahi kuluma keçdi. Uğurlu olsun inşallah. Uğurlu olsun. Yəni o bizə Azərbaycana necə deyərlər. Doğrudan da yaxşı qapısıdır. Amma futbolçu ki futbolçu ya. Biraz mən tənqid edirəm. Dərhal qoyma. Yəni bir şey vurğulayım ki aha. Bizim uşaq futbolunda bizə aha. Nə çatışmır? Stadion çatışmır bizə. Aa, yaralı yerimiz qardaşım. Yani, bizim stadionumuz olsa biz uşaqların 100 dənə, 150 dənə uşağı bir meydançaya sala bilərik. Yəni böyük stadion. Bunun üçün nə etmək lazımdır? Bizə stadion lazım inşallah. Görək nə olur. Gənclər idman lazımdır inşallah. İnanırıq sizə. Yani güzel nataklar da koymuşuz burada. Ha, iç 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 bu şeyler, bu şeyler. Çok güzeldi. Hüseyin Mermi salamlıyorum. İnşallah ki yani bizim meydançalarımız olsa bence inşaf da yaxşı olar. Uşaq futbolunda da yaxşı olar. Biz məqsədimiz nədir? Baku Sporting olarak məqsədimiz odur ki biz gələcəyin futbolçuna yetişək. Yani razıyam. İnşallah ki o stadion, o yani akademiyada inşallah. Bəli, məqsədlərimiz də var inşallah olsa yani yenə də deyirəm, yenə həmin şey hamısı meydançanın başındadır. Ha. Yəni meydança olsa, inşallah ki bunlar da olacaq. O qədər baxımsız meydançalar var ki, onun birini versinlər. O inşallah da davamı gələcək. Allah qoysa inşallah. İnşallah. Efrin sonunda nə qədər qalıb? 3 dəqiqəmiz var. O zaman uşaqlardan başlayaq, nöqtəni Nadirovdan qoyacağam. Loğman üçün gəlir alqışlar. İdmanda 104 dəfəm YouTube kanalımız var. Kanalımıza abunə olub verilişləri izləyə bilərsiniz. Loğman, təşəkkürlər. Çox sağ ol sənin iştirakına görə. Siz də sağ olun. Gələcəm ora daha çox danışdıracağam səni. Yaxşımı? Bəli. Özünə müğayyət ol. Səyid. Səyid, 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 Səyid. Alqışlar. Səyidim, çox sağ ol. Azərbaycan Ronaldosu. Azərbaycan Ronaldosu. Yenə Messi Ronaldodan güclüdür? Yox, qətiyyən. Allah! Təşəkkürlər sənə. Uşaqlar amma düzünü deyir ha. Şahmar. Alqışlar. Şahmar çox sağ ol. Siz sağ ol. Messi? Bəli. Sən mənim adamımsan. Gələn dəfə onu yenə gətirin. Belki yoxdur. Təşəkkürlər. Neymət hamıdan birinci gəlmişdi. Çox amma çox məsuliyyətlidir. Alqışlar. Ona daha gürültülü bir alqış. Neymətim, çox sağ ol. Siz sağ olun. Özündən müğayyət ol. Sağ ol. Messi? Bəli. Ha, şükür Allah'a. Aytaç xanım, alqışlar sizindir. Minnətdaram iştirakımıza görə. Sağ olun. İnşallah görüşəcəyik. İnşallah. Bəxtiyar Gözəlov, qapıçılar üzrə məşqçi, Baku Sporting Futbol Klubundan. Minnətdaram sizə, alqışlar sizindir. Biz də təşəkkürümüzü bildiririk. Bizdən vətənə, bütün bizdən ailəsinə təşəkkürümüzü bildiririk. Ki bizi bu gözəl vaxtı, səmərəli vaxtdan istifadə edib bizi çağırdınız. Yormadıq sizi. Sağ olun, minnətdarım. Qapçılarla gələndə özəl məni tanış edin ora, zəhmət olmasa. Mən sizə əl cək edirəm. Əlam. Vüqar Nadirov. Artıq dəqiqəmatı ehtiyac yoxdur. Ehtiyac yoxdur, vallahi ehtiyac yoxdur. Nadirov, minnətdaram. Çox sağ olun, hər bə.
bəli, çox sağ olunlar, bəli, minnətdarımıza bildiririk. Bakı Sporting ailəsi olaraq sizə dərin təşəkkürümüzü bildiririk. Yəni inşallah ki, əziyyətimiz yerdə qalmaz. Allah, Allah bizi utandırmasın, o təşəkkürləri də biz götürürük. Böyük səbəbkarlara Sarı xanımə və Hüseyin müəllimə yolluyuruq. Doğru mu? Bəli, bəli. Təşəkkürlər. Xırç xırç qardaşa da təşəkkürlər. Rəsul bugün fotosessiya etdi bura. Əziz dostlar, minnətdarıq. Hər birinə minnətdarıq. Hər birimizə minnətdarıq. İlk hissə bitdi. Hər iki qarşılaşmada 0-0-dı. Mən də gedirəm oyunlara baxmaq üçün ikinci hissələrə. Neftçi və Sumqayıt onlayınla ikinci hissəsi. Keçilər Laçı maçı ITV-də, İctimai Televiziyada verilir və bu dəqiqələrdə maç başlayır. Kənan qardaşımıza öz təşəkkürlərimizi. Kənan, Kənan, ay Kənan, mən səni necə yaddan çıxardım? Kənan, Kənanı, Kamalı, Şahmar Şamo. Sonra orada kim qaldı? Elşən Məmmədov, Fərid Məmmədov. Sonra kim qaldı? Heç kim qalmadı, doğru mu? Heç kim qalmadı. Kim? İminimiz qaldı bir dəfə. Kimimiz? Yox, iminimiz. Kim çatmadı ki, bax, gələn dəfə. Səlim Abbasov gələn dəfə özünü çatdırar, bura çatdırar. Mən dedim, bax, o 9-da kim gəlsə verəcəm, gəlməsə verməyəcəm. Ya, zarbə deyirəm. Sadəcə istədim ki, sizi daha çox danışdıram. Minnətdaram. Getdik. Azad Ağarəzoğlu gəlir. Sağ olun, dostlar. Allah bizi utandırmasın. Uşaq futbolumuza vurlar. Minnətdaram. Salamat qal ölkəm. Gəl nəftə işləri. Getdi. Sağ olun dostlar. Salamat qal Azərbaycan. Salamat qal ölkəm. Qutar da da. Bir dən şəkincə yəy. Kimli özüm verməni? Bevuqa. Dedim danışaq. O dəfə vermişdi ona görə. Fərq yox deyil mənim üçün. Burası dedim danışaq da. Onsa siz olmayanda biz arada veriyor kimli. Hatirelerde izin kalan. Harda oturak çekeyi de. Tekrarsız ifalar. Dostlar teşekkürümüzü bildiririz. Qonaqlarımız Bakı Sporting Futbol Klubunun ailəsiydi. Hər kəsə təşəkkürlər. İnşallah növbəti həftə efirimiz olacaq. Sağ olun dostlar.